Türkiye taksini alıyorum. Daha sonra hem rahip çizmeye hem de yazı çizmeye faaliyet gösteriyorum. Kitapta demek olarak onun hayatında doğru şarkılar var benim şimdi. Önce rahip çizmiştim ve kitapta da rahip aklımda almak var. Mesela eserden en sevdiğim birisi Oğur var. Oğur da rahiplerden korkuyor. Bütün oğullar, yani sonra dedi, bütün oğullar rahiplerden korkuyor. Zaman içinde onlardan kaçtılar. Çünkü onlar hepsi onlar tutuklukları müddette yani. Ama biri Hazreti Süleyman'ın İbn-i Cener ve onun ona çöme istedi. Yani tövbe edeyim ve çöme istedi. O da diyor ki ben teslim olmak istedim polislere ama Süleyman'ın icazı verilmiş. Diyor ki sen eğer hepsi olsan yaşamlar başı boş kalırsan onu hepsi terk edemeyecek. Diyor ki sen teslim olma başka bir ülkeye gidip uçakları gözüne Kitap hakkında sizin beğenmeyi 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 Finlandiya çok berbat bir haldaydı ve Süleyman ve dostları bu berbat haldan ona çıkardılar. Finlandiya'nın hastanelerde çok iğrenç, yani orayı temizliğe riayet edilmiyorlar. Süleyman ise onlara hastanelerde temizliğe riayet etmeli olduğunu söyledi. Bir de ki valideynlere uşaqlara necə tərbiyə verdiler var arkadaşlar. Valideynler uşaqların başta başına bırakırdılar, belə deyək. Sonra ise onlar hakkında xəyal qururdular. Müəyyən yaşa çatdıqda isə oğullarının hər hansı bir vəsələ dişirmədən, yəni ki, hər hansı bir vəsələ olmalar istəyirlər. Qızlarına isə daha çox zənci, yəni var bir yolda şaqlarırlar. Bununla da vəsələnin bitdiyi sanırlar. Bu qədər. Ölçəsi Finlandiyanın qurulması, onun baxalılığından az zamanlar ölçəsində çevrilməsindən bəzidir. Qripoz Petrov əsəri 20-ci əsrdə Finlandiyada səyahətdə olarkən götürdüyü qeydlər əsasında yazmışdır. Bu əsər bundan bəhs edir ki, az zamanlar ölçəsinin bataqlıqdan, taşlarla dolu yollardan savaşsız ve kasıt əhalinin inkişaf yolunu əks etdirir özündən. Bu əsəri oxuyub başa çatdırandan sonra insan düşünməlidir ki, bəs məndə çatışmaya nədir? Mən özümdən nələrdə dəyişiklik etməliyəm və kitabdan belə bir nəticəyə gəldim ki, xalq nə olursa olsun özünü xalqdan gəldiyini bilməlidir. Vətənpərvərlik mövzusunda danışılırdı. Buna görə də Atatürk öz ölkəsində vətənpərvərlik haqqında uşaqların və gələcəkdə olan insanların vətənpərvərlik hüquqlarını və onlara vətənə duyduğu sevgini öyrətmək üçün əsasən bu kitab fərq olaraq seçmişdi. Çox da doğru seçmişdi bəndə. Çünki həqiqətən bu kitab insanlara bir də davranışlarını, bir də haqqında öyrənmələrini. Əsasən insanlarda bu kitabı oxuyarkən hiss edilir ki, görəsən bizdə olan səhvlər, bizdə olan olmayan çatışmamazlıqlarımızı öyrədir. Qriqori Petrov əsasən bu kitabı yazmaqın səbəbi o idi ki, insanların və ya o dövrdə yaşayan insanların vətənpərvərlik duyğularını ortaya çıxarmaq lazım idi. Buna görə orada bir çox insanların uşaqlarına verilən tərbiyədən asılı idi. Orada uşaqlar valideynlərinə qarşı necə davranmalarını bacara bilmirlər. Buna görə də orada ən sevdiyim statlardan biri də istədiyiniz qədər mühakimə taparın, insanlara hüquq verin. Amma yenə də əgər uşağınız doğru səviyyədə təhsil almasa, onlar gələcəkdə əhəmiyyət olmayan şəxslərə çevriləcəkdir. Burada əsasən insanların davranışlarından, orada olan davranışlar insanı necə gələcəkdə necə bir insan olacağını öyrədir. Həm də orada mənim ən sevdiyim mövzu isə orada bir oğurluq baş verirdi və o cinayətlər törədirdi. Bir Kopernik var idi, orada cinayət törədirdi. Axırda isə öz səhvini başa düşdü və ruhaninin yanına gəldi. Ruhani isə ona sadə deyir ki, Allah sənin səhv göstərməsinə cəza verməkdə səni düzəlməyini gözləyir. Bu da mənim üçün ən dəyərli şeylərdən biridir. Bu kitabı oxuduğuma görə çox xoşbəxtəm. Allah sadə sənin səhvlərini başa düşər və bundan sonra da səni cəzalandırmayıbsa, sən özünü düzəltməlisən. Ona görə ruhani ona düz yol göstərdi və Allahla savaşa bilməsəyini öyrətdi. Bu kitab Qriqori Petrovun ən məşhur əsərlərindən biridir. Bunun Mustafa Cəmal Atatürk hər bir türkçü oxumağa məsləhət görmüşdü, hətta hərbi məktəblərdə tədris olmağa saxlamışdı. Bu kitab əvvələ öz Finlandiya əhalisi öz ərazilərini sulu mərqanlandırdılar. Onların elində isə bu bataqlıqlar ölkəsi mərasını verirdi. Onların isə təbii sərvəti yox idi. Yalnız sinema deyir ki, biz öz yalnız enerjimizə arxalıyıq. Onlar təsəl səhvəti sayəsində ən yüksək səviyyə çatdılar, ölkələr inkişaf etdi. Nə görə? Çünki təhsil sayəsində onlar inkişaf etdi ölkə. Çünki insanlar təhsil mərqanlandırır, həm burada getirmək üzrə, həm mümkün dili, bir olmaq Orada rahip gözləmək istəyir ki, bu hərəkətini. İnsanları qorxudun, onları məqqudun, alçaldı qorxudun, yəni onları hələ sıxılmək mümkün deyil. Onları onları sevgiyle dəyişmək lazım var. Allah hərəsən sevməsəydi, indiyə qədər sən sevməm belə edir və yemsə də hərəkət edir olmaz. Onu da sənmək istəyir. Gözlük ki, başaqlıqlar ölçüsü idi bu. Ölçü adamlar da başaqlıqda yerə geçişən tədbir bitkidir. Ona görə mənzə adı buradan gəlmiş. Orada hələ ona görə istat da vardı. Bizə bataqlıqdan quruluq düşdü, ama biz onu çəkəndirmək bazardık.
Mənim ağlamadan ölkəsi əvvəlçandı, bataqlıqlar olmuşdur və eyni zamanda Finlandiya əvvəllər İsveçin təhsilində olmuşdur və burada alacaq müəllimlər, həkimlər, polislər bundan hər bir İsveçin idi. Yəni Finlandiya əhalisi yatmışdı, yəni demək olar ki, hər bir İsveçin fərqində deyil idi. Daha sonra burada Snellmanın, onlar Snellman özü tərəfdə yıxılması nəticəsində, onlar artıq oyaldılar. Yəni Snellman hər kəsdə gelib ayrıca söhbət edir və reklam edən olduqları deyildi. Yəni əslində onlar yatmışdılar və İsveçin fərqində deyildilər. Burada olan polislər belə fiziksiyasılı idi, eyni zamanda da orada olan əsgərlikçi olanlar yəni dikkat şübək olmayan söhbət danışıqlar, söhbət söhbətlər və eyni zamanda içi içiqlər. Sinemanın hər bir sənət adamlarıyla ayrı-ayrı görüşüb, onlar bunu danışdı. Birəncədə sinemanın tərəfdarları çıxanmışdı və indi hal-hazırda Finlandiya təhsil və bənzi şeylər baxımdır, ən yüksək sıradandır. Lakin buna baxmayaraq Finlandiya əvvəllər yatmışdı və artıq onlar ayrıca sinema olmuşdur. Məncə, yəni Atatürk bu əsəri hərbi məktəblərdə, Üçədən hərbi məktəblərdə dəstək kimi salınmasına əmr verir. Bundan sonra dəstək kimi salınmasına tərbiyyəsi elədi bu əsər. Məncə, bu səbəbi də orada Selmanın əsgərlərə olan münasibəti idi. Ona qədər yəni əsgərlərə alışkanlar verilirdi, təhbir olunurlar, onlar alışkan işlər həyatında yaşayırdılar. Amma digər əsgərlərə məktəb yazanlar nasıl hesab qoyur, daha sonra kitab qulubları yaradır. Onlar işgəncələrdən uzaq bir şərait yaradır. Bundan sonra ortadan zəmin qanun gəlir, sərək həyat olacaq, düşür, yəni əsgərlərin həyat şəraiti. Məncə daha çox buna görə, yəni orada qızılığına görə və xalqın əsgərlərə olan münasibətinə görə bu əsər Türkiyədə daha çox satılıb və dəstək olmaq səsənin fərqlisə görür. Burada valideynlər, uşaqlara laqeydliyinlə nəsələ söhbət açılır. Bütün şeylərin atalar sərəndirmə işinə gedir, onlarda bütün gün öz işlərinə Uşaqlarınızın səhvinə yox, özünüzün onları necə tərbiyə etməyinizdən asılı olaraq özünüzü bir qınayın. Çünki uşaqlar gəzliyini, uşaqlığını yərkən, siz qabaqcadan onlara töhfə verməsəniz, onlara nəsiyyət verməsəniz, gələcəkdə onlar əhəmiyyəti olmayan şəxslərə çevrilə bilər. Bu əsərdə də gördüyünüz kimi şəkildə də qadının öz çağırışlarından danışır. Yəni, qədimdə Finlandiyanın necə müharibələrdən yaralandığını, qədimdə Finlandiyanın necə adlar çəkdiyindən, ona görə də öz çağırışlarla, qışqırmaqlarla, fəryadı ilə Finlandiyanın öz qaranlığına qurtulmasını istəyir. Buna görə də bu əsəri çəkdiyinə görə Səma dostumda çağırır. Bu nədir? Bunu da dostumuz Zeynəbə Gürəyə çox təşəkkür edir. Bu da Ağzambaqlardır. Sonra da müharibələrdən sonra, Rusiyanın Finlandiyanı birləşdirməsi nəticəsindən sonra onların çiçəklənməsi dövründən bizə Ağzambaqlar əsəri çəkdir. Burada da gələcəkdə Finlandiyanın necə bir yerə dönüşəcəyindən danışılır. Zabit əsgərin həm təkcə dostu deyil, həm də onun müəllimidir. Yəni onun məsuliyyəti zabit Otobuk ən maraqlı hissə burada valideynlərin soruşmaq olardı ki, siz verdiyiniz tərbiyəni uşağa qartal qanadı verdiyinizi düşünürsünüz, yoxsa elə olmaq iç vaxtdan siz özünüz qırırsınız. Burada yəni çatdırmaq istəyir ki, əgər valideynin uşağına özgüvənli olmağı öyrənsə, hər şey yəni yaxşı olar da, yoxsa onun bircə səhvindən elə onu təqdir eləmək qanalı başlasa, uşaq elə bundan da həvəsi öyrənir. Çünki valideyn uşağının hər bir səhvində, yəni onun səhvini düzəltməsə, sadəcə onun, məsələn, böyük danışanda sakit durmaq lazımdır, sus, sən danışma, mən böyüyəm və s. fikirləri ilə uşağa böyüksəniz, onda uşaq öz fikrini ifadə etməyəcək, həm də ki, gələcəkdə də və s. digər yerlərdə öz haqqını tələb edə biləcək, səhv də olsa və yaxud düz də olsa. Elə ancaq beynində düşünəcək ki, mən səhvəm böyük danışır, böyük həmişə düzdür. Ancaq onları dinləyərək bunu görə bilər ki, uşaqlardan elə fikirlər çıxır ki, böyüklər belə həmin fikirləri heyran qalırlar. Ona görə hər kəsin fikrini saygı duyub, onların fikirlərini sonuna qədər dinləmək lazımdır. Onun Finlandiyaya gitməsi idi. Onun Finlandiyaya gedəndə Finlandiyada çox məqam olmuşdur. Və eyni zamanda bundan sonra bu çox əzmadiyə alışdı.
Bundan evveler matematikler ölçüsü, daha sonra ise azalmakla ölçüsüne çekilmişti. Ben azalmakla geçtiğim için de azalmakla ölçüsünü sevmeye esas operasyonu ise sinema olmuştu. Ve o bilgisi tedbirler görmüştü. Gənclərimizin futbol haqqı deyə bilərəm ki, Finlandiyada gənclər, yəni olanlar daha çox futbol üstünlüyü verirdi və futbol oynayırlar. Sinanlar isə onlara futbolla başqa ölkələrdə, başqa ölkələrə yəni, keçə biləcəyiniz yox, daha çox savadla, yəni ki, bilişlə olan gənclərinizi söyləyirdi. Daha çox burada üstünlüyü verdiyimizə uşaqlar yəni, təbiyyədə idi, yəni valideynlərin uşaqların təbiyyəsində idi. Uşaqlar yəni, çox yəni, getirdilər, boş-boş gəzirdilər, kitab belə oxumaq istəmirdilər. Türkçe'de Finlandiya sefirliği olan tutan